Salam, Real'dasınız. Bildiğimiz kimi artık iki gündür Bakı şəhərinə yağan yağış bir sıra fəsadlar törədib. Və bu fəsadların aradan qaldırılması istiqamətində müvafiq qurumların əməkdaşları işlərə cəlb edilib. Bu işlər çərçivəsində Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da bu işlərə cəlb edilib. Və hazırda biz Leşbatan qəsəbəsindəyik. Qeyd edim ki, Bakı şəhərində yağışın fəsadları yeraltı keçidlərdə və avtomobil keçidlərində yağışı fəsadları aradan qaldırılıb. Hazırda işlər Bakı ətrafı qəsəbələrdə həyata keçirilir. Bununla bağlı istərdim bizə ətraflı məlumatı. Fövqəladə Hallar Nazirliyinin Qaradağ rayon yanğına mühafizə hissəsinin rəisi Elçin Ələskarov versin. Elçin mənim, xoş gördük. Salam əleyküm. Bu işlər ümumiyyətlə nə vaxtdan başlayıb? Deməli, 06.00'da Fövqəladə Hallar Nazirliyinin 112 xidmətinə məlumat daxil olub. Respublikanın ərazisində intensiv yağışların yağması nəticəsində evləri, müəyyən obyektləri su basmalar olub. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin xüsusi riskli mülki müdafiə qoşunları cəlb olunub və hadisənin qarşısı gördüyünüz kimi də hal-hazırda alınır. Elçin mənim, belə deyək, əsasən birinci bildiyim qədərli işlər paytaxt Bakı ərazisində başladı. Hansı işlər görüldü? Yəni, yeraltı keçidlər, avtomobil keçidləri təmizləndi. Bəli, Bakının yəni ki, müəyyən rayonlarında su basmalar baş vermişdir. Gördüyünüz kimi, Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın avtomobilləri su çəkməklə, yəni keçidlərdə, müəyyən obyektlərdə, evlərdə su çəkməklə məşğuldular və hal-hazırda da işlər davam etdirilir. Çox sağ olun. Qeyd edək ki, Bakı şəhərinə yağan yağışların, fəsadlarının aradan qaldırılması hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilir. Paytaxt ərazisində bitən bu işlər hazırda Bakı ətrafı qəsəbələrdə həyata keçirilir, davam etdirilir. Hələlik bizdən bu qədər, Reala baxmağa davam edin.